Ay qara, Şahruddin var ya qapçıda. O qapçıdır, sən müdafiə etsin. Ay qardaş, hansı oyunda baxıram, bu Şahruddin səndən qabaqda durur. Niyə? Şahruddin, indi ama yaxşı ötürmə alınmadı. Təhlükə var qapımız üçün. Bax niyə? Bax niyə? Yoxdur bilək də qardaş, cəmaata da bax. Mən səni verim özünə yıx soruşdum. Məndən niyə soruşdun? Ay qardaş, səni çağırmışam, sən kapitan deyirsən. Mən kapitanam, heç sözlü deyiləm ki. Ay, əli sal aşağı, belə belə eləmə deyirəm. Sən min dəfə demişəm bunu. Sən Qurban müəllimə görə heç nə demirəm burada. Nujenni bir kapitan kimi qoyub qabağına bu Şahruddini arada danlamırsan ki. Ay, qabağa qaşma. Qabağa qaşma. Qaz vermə.